Il n'y a pas de problème. Machine. F machine. Cemaat bilmiyor, vazalda kurtar bize. Ha, beni bile kurtar işlerler zaten. Bunu da evet, işte satın kurtarları bizde. Biz de bir şey yapıyoruz. Thank you.
sözmüş ama hele vicdanın ne olduğunu, hele vicdan azabının sözünün tam manasını dünya da ve hele ben tam özüm için ayrıca diye bilmem. Bəs nə yiyirsiniz?
Atamız iblisin odlu nəfəsiylə dolanırıq. Sizin bəhrələr can dərmanıdır. Dad, ləzzətdir. Biz sizin təamları oğurlayıb yeyirik. Oğurlayın yeyin də. Nə iş olsun? Yaxşı, məndən nə istəyirsən? İstəyirəm məndən cinlər diyarına gedəsən. And olsun iblisə. Səni var dövlətdən qani elərəm. We'll be right back.
We'll be right back.